Kinorejissor, dramaturq Çingiz Rəsulzadə vəfat edib. Bir az xəbər verir ki, bu barədə Apoya Buta filmin icraçı direktoru Vidadir Rüstəmov məlumat verib. Çingiz Rəsulzadə Bakıda anıdan olub. Əzimzadə adına Azərbaycan Dövlət Rəssamlıq Texnikumunda Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Qrafik Rəssam ixtisasında Ümumrusiya Dövlət Kinematografiya İnstitutunun kinorejissorluq ixtisasında təhsil alıb. Azərbaycanda iyunun 23-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz Kama verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında sabah hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Şimal-şərq küləyi əsəcəyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 20-24, gündüz 34-39, Bakıda gecə 22-24, gündüz 37-39 dərəcə isti olacaq.